Sumqayıtda yaşayış evində yanğın olub, 2 az yaşlı yanaraq ölüb. Kanal 10 TV xəbər verir ki, bu barədə reporta Fövqəladə Hallar Nazirliyindən bildirilir. Yanğın yerinin kəşfiyyatı zamanı 2 nəfər az yaşlının meyiti yanğın söndürənlər tərəfindən aşkar edilərək aidiyyəti üzrə təhvil verilib. Evlərin qalan hissəsi yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən təhqiqat aparılır. Kanal 10 TV, Sumqayıt.